قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. İndi isə 20-ci dərsin mətn və tapşırıqlarına keçək. Əl-əbu ata, kəm surətən həfizdə yə bəşiru? Ey Bəşir, neçə surə əzbərləmisən? Bəşirun həfizdu surətən vahidətən. Bir surə əzbərləmişəm. Əl-əbu ata, və kəm surətən həfizdə yə Umaru? Ey Ömər, bəs sən neçə surə əzbərləmsən? Umaru, ənə həfizdu surətəyni. Mən isə iki surə əzbərləmişəm. Muaviyə, yə əbəti, cəə əl-yəvmə müdərdisəni cədidəni, əhəduhumə lil-fiqhi vəl-əxaru lil-hədisi. Atacan, əbəti, əbun sözünün, əbi sözünün, deməli, mülayim və həmçində əzizləmə formasıdır. Cəə əl-yəvmə müdərrisəni cədidəni. Bugün iki yeni müəllim gəldi. Əhəduhumə lil-fiqhi vəl-əxaru lil-hədisi. Onlardan biri fiqh dərsi üçün, digəri isə hədis dərsi üçün. Bəşirun, yə əbəti, qara'tu l-yəvmə kəlimətəyni cədidətəyni fi həzəl kitəbi. Atacan, bugün bu kitabdan iki yeni kəlimə oxudum. Əl-əbu, mə humə, onlar hansılardır? Bəşirun, humə əl-muştu vəl-mixaddətu. Onlar əl-muştu, daraq və əl-mixaddətu, yastıq və ya döşəkçə sözləridir. Əl-əbu, əərafdə mə'nəhumə, onların mənalarını bildinmi? Bəşirun, nəəm, bəli. Səəltul müdərrisə, fəşərəhə li mə'nəhumə. Bəli, müəllimdən soruşdum və o mənə onların mənasını şərh etdi, açıqladı. Əl-əbu, Ənə ləənə əzəhəbu ilə suqi. Mən indi bazara gedirəm. Əturidunə şeyən, bir şey istəyirsinizmi? Umaru, Ömər, uridu dəftəran. Dəftər istəyirəm. Muaviyyətu, indi dəftərani və uridu dəftərayni əxarayni. Məndə iki dəftər var və iki başqa, daha başqa bir dəftər istəyirəm. Bəşirun, indi miləffəni, sağirani, məndə iki kiçik qovluq var. Və uridu miləffəyini kəbirayni, iki böyük qovluq istəyirəm. Əl-əbu, min əynə ləkə həzəl qaləmul cəmilu zulləvneyni yə Bəşiru? Ey Bəşir, səndə olan bu iki rəngli gözəl qələm haradandır? Bəşirun, iştəreytuhu, onu almışam. Əl-əbu, bikəm iştəreytəhu, onu neçəyə aldın? Bəşirun, iştəreytuhu bir riyaləyni, onu iki riyala aldım. Növbəli tapşırıqda isə bizə mətnlə əlaqəli sualları cavablandırmaq tələb olunur. Kəm surətən həfizə Bəşirun? Bəşir neçə surə əzbərlədi? Həfizə Bəşirun surətən vahidətən. Bəşir bir surə əzbərlədi. İkinci sual. Kəm surətən həfizə Umaru? Bəs Ömər neçə surə əzbərlədi? Həfizə Umaru surətəyni. Ömər iki surə əzbərlədi. Bikəm iştərə Bəşirun il qaləmə? Bəşir qələmi neçəyə aldı? Cavab, İştərahu bir riyaləyni, onu iki riyala aldı. İştərahu
bir riyalini, onu 2 riyala aldı. Növbəti tapşırığımızda isə bizə əl-müsənnə, yəni ikili halın, ikiliyin hallanmasına aid nümunə verilib. Və burada bizə gördüyümüz kimi 3 sütun verilib və birinci əl-mərfu'u, yəni adlıq halda olan isimdir, adlıq halına aid olan nümunədir. İkincisi əl-mənsub, mənsub, nasb halı, yəni təsirli hala aid olan nümunədir, misaldır. Üçüncüsü isə əl-məcruru, yəni məcrur, yəli hala aid olan nümunədir. Və burada əlif və bə bəndləri var, gördüyümüz kimi. Əlif bəndi mufrad, tək isimin bu üç halda hallanmasına aid olan cümlələrdir. Məsələn, əl-mudərrisu sözü götürülüb, müəllim sözü və birinci əl-mərfu', yəni adlıq halda işlənməsinə cəə əl-mudərrisu, müəllim gəldi. Və gördüyümüz kimi burada əl-mudərrisu sözü mufrad isimdir və əl-mərfu', yəni adlıq halda raf hal əlaməti dammadı. Cəə əl-mudərrisu, mənsub hala misal, raitul mudərrisə, müəllimi gördüm və burada nasb hal əlaməti gördüyümüz kimi fəthədir. Əl-məcrur yəli hala aid misal, zəhəbtu iləl mudərrisi, müəllimin yanına getdim. Və cər halda burada cər hal əlaməti də kəsrədir. Bə bəndində isə gördüyümüz kimi burada ikili hala aid olan əl-mudərrisəni sözü verilmişdir. İki müəllim və biz ötən əvvəlki dərslərimizdən bilirik ki, ərəb dilində ikili hal isimlərin sonuna, yəni hal əlaməti atılmaqla əni şəkilsi əlavə etməklə düzəlir. Adlıq halda, raf halda cəə əl-mudərrisəni iki müəllim gəldi və raf hal əlaməti burada əlifdir. Nasb halda raitul mudərrisəyni və gördüyümüz kimi nasb halda əni şəkilsinin bu əlifi yə hərfinə çevrilmişdir. Gördüyümüz kimi burada əni şəkilsi, yəni ikili halın əlifi burada yə ilə əvəz olunmuşdur. Raitul mudərrisəyni, iki müəllimi gördüm və həmçində cər halda da eyni dəyişiklik baş verir. Əni şəkilçisinin bu əlifi burada yə ilə əvəz olunur. Zəhəbdu iləl mudərrisəyni, iki müəllimin yanına getdim. Və beləliklə də biz deyə bilərik ki, əlif ikili halda, əlif mufraddakı bir növ bu dammanı əvəz edir. Nasb və cər halda isə bu fəthəni və kəsrəni ikili halda bu yə əvəz edir. Və ona görə də deyilir ki, müsənnə, yəni ikili halın raf, adlıq hal əlaməti əlif, nasb və cər əlaməti isə yədir. Növbə tapşırığımızda isə bizə cümlələr verilib və bu cümlələrə ikili hal istifadə etməklə ikilikdə isimləri ikilikdə işlətməklə suallara cavab vermək bizdən tələb olunur. Birinci sual: Kəm əxan ləkə, sənin neçə qardaşın var? Cavab: Li əxavəni, mənim iki qardaşım var. Kəm kitəbən indəkə, səndə neçə kitab var? İndi kitəbəni, məndə iki kitab var. Kəm talibən cədidən cəəl-yəvmə, bugün neçə yeni tələbə gəldi? Cəəl-yəvmə talibəni cədidəni, bugün iki yeni tələbə gəldi. Və talibəni cədidəni burada fail olduğundan gördüyümüz ki, biz əni şəkilsi ilə bitiririk bunu və burada raf adlıq haldadır. Və həmçində yuxarıdakı misalda İndi kitəbəni, məndə iki kitab var və bu da mübtəda olduğundan gördüyümüz kimi burada
raf haldadır və həmçində li əxavvayəni həmçinin də raf halda olduğundan əni şəkilçisi ilə bitir. Kəm dərsən bəqiyə fil kitabi? Kitabda neçə dərs qaldı? Bəqiyə fil kitabi dərsəni. Dərs, kitabda iki dərs qalıb. Və bəqiyə fiili də yenə təsirsiz fiil olduğundan dərsəni burada faildir. Kəm talibən xaracə minəl fasli? Sinifdən neçə tələbə çıxdı? Xaracə minəl fasli talibəni. Sinifdən iki tələbə çıxdı. Kəm raculən mətə fil hədisi? Hadisədə neçə kişi öldü? Mətə fil hədisi raculəni. Hadisədə iki kişi öldü. Və mətə fiili də təsirsiz fiil olduğundan raculəni faildir, mərfudu və raf əlaməti isə əlifdir. Növbəti tapşırımız yenə də İnilə əcib anil əsilətil ətiyyəti müstəmilən əl-müsənnə. İkili halda isimləri ikili halda işlətməklə sualları cavab vermək, sualları cavab vermək bizdən tələb olunur. Kəm lügətən tə'rifu, neçə dil bilirsən? A'rifu lügəteyni, iki dil bilirəm. Və a'rifu fiili təsirli fiildir, mən bilirəm deməkdir. Və fail damirun müstətirun təqdiruhu ənə, yəni mən. Və lügəteyni burada məf'ulun bihi olduğundan nasb haldadır və ona görə də biz lügətəni deyil, lügəteyni işlətdik və nasb halda bildiyimiz kimi əni şəkilçisi eyni ilə əvəz olunur. Kəm surətən həfizti yə Məryəmu? Ey Məryəm, neçə surə əzbərləmsən? Həfiztu surətəyni. İki surə əzbərlədim. Və həmçinin burada da həfiza fiili, təsirli fiil olduğundan surətəyni nasb halda gəlib və nasb əlaməti də yədir. Və tu isə burada muttasil, damir muttasil, bu faildir. Kəm risalətən kətəbtə yə Əhmədu? Ey Əhməd, neçə məktub yazdın? Kətəbtu risalətəyni, iki məktub yazdım. Və kətəbə fiili yenə təsirli fiildir, tu faildir və risalətəyni məf'ulun bihidir və bu səbəbdən nasb əlaməti yədir. Kəm həyyətən qatəltə yə əmmi? Ey əmi, neçə ilan öldürdün? Qatəltu həyyətəyni, iki ilan öldürdüm. Və yenə də qatələ fiili təsirli fiildir, tu faildir, həyyətəyni isə məf'ulun bihi olduğundan nasb əlaməti yədir. Kəm dəftaran iştərayitə yə əxi? Ey qardaşım, neçə dəftər aldın? İştərayitu dəftərayni, iki dəftər aldım. Yenə də iştəra fiili təsirlidir. Təsirli fiilli tu faildir, dəftarayni məf'ulun bihi və bu səbəbdən nasb haldadır. Kəm sualən səələkəl müdərrisu? Müəllim səndən neçə sual soruşdu? Səələniyəl müdərrisu sualeyni? Müəllim məndən iki sual soruşdu. Yenə də burada səələ fiili iki məf'ul tələb edən təsirli fiildir və burada yə birinci məf'uldur, səələni, nun burada nunul viqayə, yəni qoruyucu nundur və biz bildiyimiz kimi birinci şəxsin təki olan yə fiillərə birləşərkən nunul viqayə, qoruyucu nun işlənir. Səələni əl-müdərrisu faildir və bu birinci məf'ul dedik, qeyd etdik. Əl-sualeyni isə burada ikinci məf'uldur və nasb haldadır və nasb hal əlaməti də burada yədir. Növbəti sual. Kəm tairatən rəəytə fil matari? Aeroportda neçə təyyarə gördün? Rəəytu fihi tairatini. Orada iki təyyarə gördüm. Və tairatun burada ikilikdədir, məf'ulun bihidir, çünki rəə fiili təsirli fiildir, tu faildir və tairatəyni məf'ulun bihidir, nasb haldadır və nasb hal əlaməti də yədir. Kəm mindilən qasələt uxdukə? Bacın neçə dəsmal yudu? Qasələt uxdi mindiləyni.
bacım iki dəsmal yudu. Və qasələ fiili təsili fiildir. Tə burada aləmətü təniz, qadın cinsi əlamətidir. Uxdi faildir burada. Mindileyni isə məf'ulun bihi və nasb əlaməti də yədir. Kəm muştan turidu? Neçə daraq istəyirsən? Uridu muştayni. İki daraq istəyirəm. Və uridu fiili təhsilli fiilini bilirik. Fail nəzərdə tutulan şəxs əvəzliyi mən və muştayni məf'ulun bihidir. Kəm mixaddətən alə səririkə? Sənin çarpayının üstündə neçə yastıq var? Və burada cavab alə səriri mixaddətəni. Mənim çarpayımın üstündə iki yastıq var. Və burada gördüyümüz ki, mixaddətəni mübtəda olacaq, yəni var mənası olduğuna görə və ona görə də adlı halda, raf haldadır və raf hal əlaməti də əlif olacaq. Növbəti tapşırıqda yenə həm eyni qaydada ikili haldan istifadə etməklə, yəni isimləri ikili halda işlətməklə suallara cavab vermək bizdən tələb olunur. Bi kəm riyalən iştəreyti həzihil məcəllətə yə əminətu? Ey əminə, bu jurnalı neçə riyala aldın? İştəreytuhə bi riyaləyni. Onu iki riyala aldım. Və riyaləyni əslən burada əsli riyalənidir. Riyalənidir. Sadəcə burada bi hərfu cəri gəldiyinə görə bu bi və burada əlif hərfi yə hərfi ilə əvəz olunur və bir riyaləyni formasını almışdır. Və nəticədə gördüyümüz kimi bir riyaləyni bi hərfu cəri səbəbindən burada əlif yəyə çevrilmişdir. İkinci sual: Bikəm dolaran iştəraytum hazihil əzrara ya ixvanu? Ey qardaşlarım, bu düymələri və əl-əzrar zirrunun cəmidir. Zirrunun cəmidir. Mənası isə düymə deməkdir. Zirrun düymə deməkdir. Bu düymələri neçə riyala aldınız? Cavab: İştərəynəhə bidulərayni. Onu 2 dolara aldıq. Və dulərayni əslində burada dulərani bu formadadır. Yəni 2 dollar deməkdir. Dulərani 2 dollar deməkdir. Və burada yenə də bi hərfu cəri işləndiyindən gördüyümüz kimi buradakı əlif yə hərfinə çevrilmişdir. Və burada bi hərfu cərinin mənası müqabilində deməkdir və bi hərfu cəri bir çox mənalarda işlənir və burada 2 dolların müqabilində mənasında, yəni müqabilində söz mənasında işlənmişdir. Növbəti sual: Bi kəm rubiyyətən iştəreytunnə həzəl muşta yə əxəvəti? Ey bacılarım, bu darağı neçə rubiyə aldız? İştəreynəhə bi rubiyyətəyni. Onu iki rubiyə aldıq. Və həmçində rubiyyətəyni burada rubiyyətənidir əsli. Bi hərfu cəri səbəbindən cərhalı əlaməti yə olmuşdur. Bi kəm cüneyhən iştəreyti həzihil mirətə yə ummi? Ey ana, bu güzgünü neçə cüneyhə aldın? İştəreytuhə bi cüneyhəyni. Onu iki cüneyhə aldım. Yenə də cüneyhəyni, burada əsli cüneyhənidir. Bi hərfu cəri səbəbindən cərhalda olub və cərhal əlaməti də yədir. Bi kəm lügətən kətəbtəl ünvənə aləz-zərfiyyə aliyyü? Ey Əli, ünvanı zərfin üzərinə neçə dildə yazdın? Kətəbtuhu bi lügətəyni. Onu iki dildə yazdım. Və burada bi hərfi cəri isə la-lə mənasıdır. İki dildə deməli
dadə mənasını verir. Min kəm bəbən xaracət dulləbu minəl kulliyyəti. Tələbələr fakültədən neçə qapıdan çıxdılar? Cavab, xaracət dulləbu minəl kulliyyəti min bəbəyni. Tələbələr fakültədən iki qapıdan çıxdılar. Və bəbəyni əslən bəbəni deməkdir, iki qapı min hərfü cəri səbəbindən cər halına düşmüş və əlif yaya çevrilmişdir. İlə kəm saydəliyyətən zəhəbtə ya həmidu? Ey həmid, neçə aptekə getdin? Zəhəbtu ilə saydəliyyətini. İki aptekə getdim. Və saydəliyyətəni, iki aptek deməkdir, ilə hərfü cəri səbəbindən saydəliyyətini əlif yaya çevrilmişdir. Fi kəm sahifətən qara'tə həzəl xabəra? Bu xəbəri neçə qəzetdən oxudun? Qara'tuhu fi sahifətəyni. Onu iki qəzetdə oxudum. Və sahifətəyni, əsli sahifətəni, fi hərfü cəri, bu deməli sahifətəni sözünü cər halına salaraq əlif yə ilə əvəz olunmuşdur. Bi kəm cəmiətən dərastə? Neçə universitetdə oxumusan? Dərastu bi cəmiətəyni. İki universitetdə oxumuşam. Yenə də burada cəmiətəni bi hərfü cəri səbəbindən cər halına düşərək cəmiətəyni olmuşdur. Kəm cəmiətən fi bələdikum? Sizin ölkənizdə neçə universitet var? Və burada var mənası olduğundan artıq raf halda olacaq. Fi bələdinə cəmiətəni, bizim ölkəmizdə iki universitet var. Və burada bizim dərsdə keçdiyimiz qaydalardan biri bildi ki, əgər kəm sual əvəzliyindən sonra hər hansı bir hərfü cər gələrsə, bu zaman kəmdən sonra gələn ismi həm nasb halda riyalən, həm də cər halda riyalin kimi işlətmək olar. Və bu hərf kəmdən sonra gələn ismin cər halda olmasına səbəb nəzərdə tutulan min hərfü cəridir. Və bu nəzərdə tutulub. Bir kəm min riyalin nəzərdə tutulur və hər kiləhumə sahihun, yəni hər ikisi doğrudur. Yəni, bikəm riyalində demək olar və bikəm riyalində işlətmək olar. Və həmçinin də kəm sual əvəzliyindən sonra gələn istənilən hərfü cərlə, deməli, hərfü cər gələrsə, istənilən bir hərfü cər gələrsə, kəm sual əvəzliyindən sonra gələn bu təmyizi cər halda işlətmək olar. Yəni, bu o deməkdir ki, bizim bu cümlələrdə işlətdiyimiz, məsələn, min kəm bəbən həmçinin min kəm bəbində demək olardı. Min kəm bəbən və ya min kəm bəbin. Hər ikisi olardı. Və həmçinin bu bursu cümlədə ilə kəm saydəliyyətən və ya ilə kəm saydəliyyətin işlətmək olardı. Növbəti cümlədə də həmçinin fi kəm sahifətən və həmçində fi kəm sahifətin kimi də bunu işlətmək olardı. Növbəti cümlədə də həmçinin bi kəm cəmiətən və ya bi kəm cəmiətin hər ikisi işlətmək olur. Çünki burada hərfü cərlər işlənmişdir. Növbəti tapşırıqda bizə cümlələr verilib və bu cümlələri cümlələrdə altında xətt çəkilən sözləri ikili hala, yəni təsniyyəyə çevirmək, yəni ikili hala çevirmək bizdən tələb olunur. Və gördüyümüz kimi bu cümlələrin eləsi bəzilərində, bəzilərin altında xətt çəkilən sözlər, bu cümlələrdə altında xətt çəkilən sözlərdən eləsi var ki, o raf haldadır. Məsələn, fi beytinə səlləcətun raf haldadır. Və eləsi də var ki, və bu da həmçin raf haldadır, və eləsi də var ki, bu nasb halda və ya cər haldadır. Gördüyümüz kimi cər haldadır. Və biz qaydaya əsasən bilirik ki,
Əgər söz raf halında olarsa, bu raf halında olan sözü biz ikili hala çevirərkən əni şəkilçisi əlavə edəcəyik. Amma əgər söz nasb və ya cər halda olarsa, bu zaman biz həmən sözün deməli, tənvinini atıb, yəni bu hərəkəsini atıb, eyni şəkilçisi əlavə edəcəyik. Çünki biz bildik ki, ikili halın nasb əlamətində, nasb və cər əl halında əlif yə ilə əvəz olunur. İndi isə başlayaq tapşırıqlara. Birinci cümləmiz, fi beytinə səlləcətun, bizim evimizdə bir soyuducu var. Və səlləcətun raf haldadır, deməli, fi beytinə səlləcətəni, evimizdə iki soyuducu var. Gördüyünüz kimi, əni şəkilçisi əlavə etdik. Dəxalət dükkənəl bərihətə lissun, dünən axşam dükkana bir oğru girdi. Biz bunu ikiliyə çevirsək, unu əni ilə əvəz edəcəyik. Unu burada biz əni ilə əvəz edəcəyik, çünki raf haldadır və cavab olacaq. Dəxalət dükkənəl bərihətə lissani, dünən axşam dükkana iki oğru girdi. Raeytu fi məktəbil bəridi bərqiyyətən ləkə, poçt idarəsində sənə ünvanlanan teleqram gördüm. Və bərqiyyətən nasb halda olduğundan biz bura eyni şəkilçisi əlavə edəcəyik. Çünki bu nasb haldadır və nasb halda da ikili halda olan əlif yə ilə əvəz olunur. Və cavabımız olacaq, Raeytu fi məktəbil bəridi bərqiyyətini ləkə. Poçt idarəsində sənə ünvanlanan iki teleqram gördüm. Səəştəri mitran min həzəl quməşi. Bu parçadan bir metr alacağam. O mitran nasb haldadır gördüyümüz kimi və nasb halda biz eyni şəkildə əlavə edəcəyik. Səəştəri mitrayni min həzəl quməşi. Bu parçadan 2 metr alacağam. Zəbəhə əbi dəcəcətən. Atam bir toyuq kəsti. Və dəcəcətən nasb haldadır. Deməli, biz bura eyni şəkilçisi əlavə edəcəyik. Və bu dəcəcətini olacaq. Və cavab Zəbəhə əbi dəcəcətini. Atam 2 toyuq kəsti. Əşrabu qubən minəlləbəni kullə yevmin. Hər gün bir stəkan süd içirəm. Və qubən nasb haldadır. Deməli, qubən eyni şəkilsə əlavə etsək, qubeyni olacaq. Əşrabu qubeyni minəlləbəni kullə yevmin. Hər gün süddən 2 stəkan içirəm. İndi riyalun. Məndə bir riyal var və un şəkilçisi, un deməli, hal əlaməti, raf əlaməti un olduğundan, daha doğrusu adlıq halda, raf halda olduğundan biz bunu əni şəkilçisi ilə əvəz edəcəyik. İndi riyaləni, məndə iki riyal var. Uridu riyalən nasbda olduğundan eyni əlavə edəcəyik. Uridu riyaləni. İştəreytu həzə zirra bir riyalin. Bu düyməni bir riyala aldım, cər halda olduğundan. İştəreytu həzə zirra bir riyalini. Bu düyməni iki riyala aldım. Ərifu lügətən, bir dil bilirəm, nasıl olduğundan eyni əlav olunacaq. Ərifu lügətəyni, iki dil bilirəm. Fi bələdinə lügatun vahidatun, ölkəmizdə bircə dil var. Və burada lügatun raf halda olduğundan əni əlavə olunacaq. O vahidatun sözü isə artıq işlənməyəcək. Əvəzinə isə isnətən işlədə bilərik. Fi bələdinə lügatən isnətəni, ölkəmizdə ikicə dil var. Həzəl qaləmu bidulərin, bu qələm 1 dollaradır.
O cəl oldu halda olduğundan eyni olacaq. Hədəl qələmu bidulərayni. Bu qələm 2 dollardır. Kətəbtu risalətən ilə əbi. Atama bir məktub yazdım. Və nasf halda olduğundan biz bunu eyni şəkilsi ilə bu əni eyni şəkilsi əvəz edəcəyik. Kətəbtu risalətəyni ilə əbi. Atama 2 məktub yazdım. Yəkfinil ənə cüneyhun. İndi mənə bir cüneyh kifayətdir. Və yəkfini əslində kəfə yəkfi fiilidir və mənası isə kifayət etmək deməkdir. Kəfə yəkfi mənası kifayət etmək deməkdir. Və burada nun isə nunul viqaya qoruyucu nundur və bu yə isə birinci şəxsin təki olan, yəni mənə kifayət edər deməkdir. Yəkfinil ənə cüneyhum mənə bir cüneyh kifayətdir. İkili hala salsaq, yəkfinil ənə cüneyhəni mənə iki cüneyh indi kifayət edər. Növbəti tapşırıqda isə verilən sözləri cümlədə işlətmək bizdən tələb olmur. Kitabəni, iki kitab, həzəni kitabəni, bu ikisi kitab, iki kitabdır və yaxud bunlar iki kitabdır. Kitabəni, nasbaya cərhalda, iştəraytu kitabəni, iki kitab aldım. Talibeyni, iki tələbə, nasb və ya cər halda. Səlləmtu alə talibeyni, iki tələbəyə salam verdim. Talibəni, raf halda. Ət-talibəni, fil fasli, iki tələbə sinifdədir. Növbə tapşırımız isə bizə Əhəduhumə vəl-əxaru, kişi cinsində biri, onlardan biri və digəri isə ifadəsini cümlələrdə işlətməyə nümunələr bizdə vermişdir. Və biz qeyd etdik ki, dərsdə əhəduhumə kişi cinsi üçün onlardan biri vəl-əxarı isə digəri deməkdir. Və cümlədə işlənməsinə diqqət yetirək. Birinci cümlə məsələn, li əxəvəni, mənim iki qardaşım var. Əhəduhumə tabibun, onlardan biri həkim, vəl-əxar mühəndisun, digəri isə mühəndisdir. Lihəzihil həfiləti bəbəni, bu avtobusun iki qapısı var. Əhəduhumə lidduxuli, vəl-əxaru lilxuruci, onlardan biri daxil olmaq üçün, digəri isə çıxış üçündür. İndi qələməni, məndə iki qələm var. Əhəduhumə əzraqu, vəl-əxaru əhməru. Onlardan biri göy, digəri isə qırmızıdır. İndi mu'cəməni, məndə iki lüğət var. Əhəduhumə ingiliziyyun, vəl-əxaru fəransiyyun. Onlardan biri ingilis dilində, digəri isə fransız dilindədir. Lənə beytəni, bizim iki evimiz var. Əhəduhumə fil mədinəti, vəl-əxaru fil qariyyəti. Onlardan biri şəhərdə, digəri isə kətdədir. İştəraytu qamisayni, iki köynək aldım. Əhəduhumə li, vəl-əxaru li əxis sağiri. Onlardan biri mənim, digəri isə kiçik qardaşımındır. Növbə tapşırımız isə ihdəhumə, qadın cinsi üçün ihdəhumə vəl-uxra buna aiddir. Və məsələn cümlə li uxtəni, mənim iki bacım var. İhdəhumə mudərrisətun vəl-uxra mumərridatun. Onlardan biri müəllimə, digəri isə tibb bacısıdır. İndi səyyərətəni, mənim iki maşınım var. İhdəhumə həmrau vəl-uxra beydau. Onlardan biri qırmızı, digəri isə ağdır.
Fi qariyyətina mədrasətəni. Kəndimizdə iki məktəb var. İhdəhuma mutavassitatun vəl-uxra thənəviyyətun. Onlardan biri 8 illik natamam məktəbdir, digəri isə 11 illik tam orta məktəbdir. Kətəbtul yevmə risalətəyni. Bugün iki məktub yazdım. İhdəhuma li əbi vəl-uxra li sadiqi. Onlardan biri atama, digərini isə dostuma. Cəət müdərrisətəni cədidətəni. İki yeni müəllimə gəldi. İhdəhuma lis-sirati vəl-uxra lit-təfsiri. Onlardan biri sira fənni üçün və sira fənni Peyğəmbərin sallallahu aleyhi və səlləm həyatından bəhs edən fənnə deyirlər. Amma hərfi tərcüməsi isə əs-sira sözü tərcümə-i hal deməkdir. Vəl-uxra lit-təfsiri, digəri isə təfsir fənni üçün. Və gördüyümüz ki, orada əl-müzəkkər, yəni kişi cinsi üçün əhədun sözü işlənir, əl-müənnəz, qadın cinsi üçün ihtə sözü işlənir. Növbəti tapşırığımızda isə bizə zuya aid olan və həmçində zətu, qadın cinsi olan zətu aid olan cümlələr bizə verilir və biz bildik ki, zu ümumi isimlərlə işlənir və lı, li, lu, lü və ya sahib mənasını verir. Və həmçində isimlərə izafə olunmaqla işlənir. Və əgər izafə olunduğu söz ikilikdə olarsa, bu zaman əlif, yə hərfi ilə əvəz olunacaq. Həzəl qaləmu zulləvneyni mufidun ciddən. Bu iki rəngli qələm olduqca faydalıdır. Əyyə qamiyyəsin qasəltiyə ummi. Ey ana, hansı köynəyi yudun? Qasəltul qamiyyəsa zəlcəybeyni. İki cibli köynəyi yudun. Əl-müdiru fi tilkəl ğurfəti zətin nəfizətəynil məftuhətəyni. Müdir, o iki açıq pəncərəli otaqdadır. Limən həzihi səyyəratu zətul bəbeyni. Bu iki qapılı maşın kimindir? Zəlikəl məscidu zul mənərateyni cəmilun ciddən. O iki minarəli məscid olduqca gözəldir. Ənə lə uhibbu zəkər rəculə. Mən o kişini xoşlamıram. Fə innəhu zubacheyni. Həqiqətən o iki üzlüdür. Nəhayət 20-ci dərsdə gələn yeni sözlərə fikir verək. Rəculun zubacheyni iki üzlü kişi. Əlləzi yəti kullə taifətin bimə yurdihə. O kəsə deyilir ki, o hər bir topluma onu razı qalan bir sifətdə gəlir. Əlləzi yəti həuləi bi vəchin və həuləi bi vəchin. Yəni, bir topluma bir sifətdə, digərlərinə isə başqa bir sifətdə gəlir. Muştun daraq cəmi əmşatun mixaddətun. Yastıqca cəmi məxaddu və məxaddu əslində məfailu vəznindədir. Yəni, əsli bunun əsli məxadidu belə olmalıydı. Və sadəcə bu məmnu minəssaf isimdir. Və sadəcə burada iki eyni hərif yanaşı gəldiyinə görə bir-birinə idğam olunub. Yəni, əsli məxadidu və bu formada olmalıdır. Və mənası yastıqlar deməkdir. Və burada iki yanaşı gələn hərflər bir-birinə idğam olunub, şəddələşib və bu səbəbdən məxadu formasını alıb. Amma əslində isə bu, məmnu minəssarf, məfəilu vəzində olan tənvin qəbul etməyən sözlərdəndir. Yastıqlar deməkdir. Zirrun, düymə, cəmi, əzrarun. Mirətun, güzgü, cəmi, məraya.
Lissun oğru, cəmi lususun. Cüneyhun pul vahididir, cəmi cüneyhətun. Mufidun faydalı, əs-siratu sira fənni. Bayaq qeyd etdiyim kimi bu Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin həyatından bəhs edən fənnə, elmə, əs-sira deyilir. Amma hərfi tərcüməsi isə tərcümə-i hal deməkdir. Və sira zətiyyə tərcümə-i hal sözü də məhz buradan götürülüb. Ət-təfsir, təfsir, elmi Quranın şərhindən bəhs edən elmdir. Zəbəhə, yəzbəhu, kəsmək, yəni burada heyvanı kəsmək nəzərdə tutulur. Şərahə, yəşrahu, şərh etmək, açıqlamaq. Qalə fəbi'izzətikə ləuviyənləhum əcməin illə ibadəkə minhumul muxnasin.